Ümumiyyətlə, Ermənistanın 2-ci Qarabağ müharibəsindən sonra apardığı siyasət və hansı ki sülh barışığı ilə bağlı, sülh müqaviləsi ilə bağlı bütün o hərəkətləri ancaq manipulyasiya xarakteri və eyni zamanda heç bir əməli olaraq nəticəsi olmayan, ancaq söhbətlərdən ibarət olan bir mövzudur. Ancaq bu keçən 3 il ərzində Ermənistanın daha ciddi şəkildə irəlilədiyi hərbi baxımdan olur. Yəni, bura istər silah sursatının alınması və eyni zamanda, bilirsiniz, Ermənistanda artıq neçə ildir ki, hər ildə bir neçə dəfə minlərlə hərbiçini ehtiyatda olanların güya təlim adı ilə cəlb eləyirlər və bununla da onlar sadəcə səfərbərliyin özünə məxsus, yəni Ermənistana məxsus şəkildə həyata keçirirlər. Bugün də və onların təlimi də 3 ay, 4 ay müddətinə qiymətləndirilir. Yəni, belə bir nümunə yoxdur ki, hər hansısa bir düzdür. Bu təlimlər bütün dövlətlərdə ola bilər, ehtiyatda olan hərbçilərin cəlb edilməsi ilə bağlı, ancaq 3-4 ay yox. Ancaq Ermənistan bundan belə yenə manipulyasiya elədi və bu günləri minlərlə hərbçini yenidən orduya cəlb eləməyi bacarıb və hansı ki bu müddət ərzində də onlara təlimlər keçib və ikinci növbədə siz bayaq vurğuladığınız kimi 5 ordu korpusuna qədər, yəni əlahəddə bölmələrində çıxsaq Ermənistanın hərbi gücünün artıq demək olar ki, həmin o korpusların hamısı Azərbaycanla Ermənistan şəhərdən sərhəd bölgəsində və eyni zamanda Naxçıvan istiqamətində cəmlənib və eyni zamanda onların ehtiyatları da həmin o təməz xəttinə yönləndirib. Bəli. Və bununla da paralel olaraq artıq o video görüntülərdən də biz gördük, hücum təyinatlı silahların da bu istiqamətə yığılması ondan deməyə əsas verir ki, Ermənistan konkret olaraq ciddi təxribatlara hazırlaşır. İkinci bir tərəfdən, əvvəl bununla bağlı hər hansısa bir təxribat törədəndə atıcı silahlardan istifadə edirdisə, biz artıq pilotsuz uçuş aparatlarından və zərbə dronlarından istifadə etdiyini gördük. Və növbəti olaraq Laçın rayonu istiqamətində və sonra analoji hal yenə Ağdam istiqamətində baş verdi yaxınlaşma səngərlərinin qazılması. Yaxınlaşma səngərləri o vaxt həyata keçirilir ki, hansı ki bölmələr hücuma hazırlaşır və mövqeləri daha da irəli çəkməklə itkinin sayını azaltmaq üçün, yəni qarşı tərəfə çatmaq üçün məsafəni azaltmaq məqsədi daşıyır. Bəzən çünki sizin sözünüzə qüvvət, bəzən deyəndə ki, səngər var, bunu müdafiə məqsədi ilə deyirlər. Amma təkcə müdafiə məqsədi deyil bu. Yox, yaxınlaşma səngəri odur. Bəli, yəni ki, arada olan məsafəni biraz qısaltsın, yəni bu da deməkdir ki, sabahsı bir gün təxribat törədəndə, yəni şəxsiyyəti daha az itkiyə versin. Əlbəttə ki, bunun qarşısı ordumuz tərəfindən qətiyyətlə alındı və bu günlərim gedən proseslərə baxdığımız zaman artıq biz bunu dəfələrlə vurğulamışıq. Ermənistan sırf revanş hissiylə yaşayıb bu 3 ildə, yəni ki, düzdür, sülh müqaviləsi ilə bağlı imitasiya eləyib, ancaq real əməli olaraq hərbi yönlə daha çox, deyərdim ki, addımlar atıb. Və bu günləri də artıq o silah aldığı ölkələrin sayı 10-a yaxınlaşmaqdadır, yəni bundan bağlı da müraciətlər edir. İndi bir çoxu mətbuata sızsa da, mətbuata sızmayan tərəfləri də var bunun və burada elə xüsusi vurğulayardım, əsasən Hindistandan, İrandan və indi Yunanistanla da bununla bağlı söhbətlər gedir. Yəni Ermənistanın maksimum çalışdığı odur ki, hərbi gücünü artırsın və eyni zamanda orduda daha da deyəlim ki, o peşəkarlıq səviyyəsini qaldırsın. Düzdür, əlbəttə bunların istənilən vəziyyətdə düşməni mütləq şəkildə qiymətləndirmək lazımdır. Ancaq, yəni onların hər hansısa bir hərbi perspektiv əldə edəcəyi, yəni qətiyyən inanılası deyil. Çünki 2-ci Qarabağ müharibəsində bunu bir daha tək biz yox, bütün dünya gördü. Və enində sonunda gedən proseslər və Ermənistanın bu gün həyata keçirdiyi ki, bu təxribatçı addımlar var. Nəhayət ki, mütləq şəkildə bundan bağlı cavab verməlidir. Çünki, bilirsiniz, istər şərtəmsərət bölgədə, istərsə də separatçıların, o qeyri-qanuni silahlı birləşmələrin Qarabağda yerləşən bölmələrinin daima bizim mülki insanlarımıza və hərbçilərimizə qarşı təhlükə törətdiyi artıq açıq-aydın şəkildə görsənir və mütləq şəkildə bunun bir sonu olmalıdır.